Aparıcı Lalə Azərtaş qızı Gülarə ilə bağlı paylaşım edib. Övladının şəklini yayımlayan aparıcı bunları yazıb. Yaradanımın ən şirin payı Gülarəm, elə yaradan bəxtinə ən böyük xoşbəxtlikləri yazsın, gülüzlüm. Muradına çat, sən nə zaman böyüdün, nə ara boyun boyumu ötdü, başım işə qarışmışkən hansı arada 17-ni haqladın? Səninlə ikinci önəmli mərhələni bitirmək üzrəyik, əl-ələ üçüncü mərhələyə gedirik. Bilirəm, bacaracağıq. Yetər ki, Allahım səni və bütün balaları pənahında saxlasın. Qalanı boşdur. Sənə inanır, güvənirəm. Anan son nəfəsinə qədər yanındadır, qızım. Qeyd edək ki, Lalə Azərtaşın Solmaz adlı daha bir qız övladı var.